Keçin. Yaz fəslinin ən gözəl çağlarından biri olan vaxtdayıq. Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Dağlar qoyununda yerləşən Nəsirdaş kəndinin ərazisində yaylağında dağlarındayıq. Gözəl bir təbiət var, gözəl bir mənzərə var. İstər istəməz insanı valeh edir, feyziyyə verir. Burada mənim bir xalqımızın böyük oğlu ölməz şairi Zəlimxan Yaqubun bir gözəl bir dünya şeiri var, o yadıma düşür. İcazənizlə mən onu söyləyim, görək necə alınacaq mən. Dünya şeiri. Vaxtında uzadıb kömək əlini, vermədim mənimlə əl-ələ dünya. Nəyimə gələkdi vaxtı keçəndə, göydən qızıl yağdır lələlə dünya. Acı yer üstümdən əsdikcə əsdi. Yağan qar bağladı, yolumu kəsdi. Gəl mənə bu qədər yandırma bəs. Axı mən nə kərəməm, lələlə dünya. Yolsuz yoxuşlarda yordum dizləri. Ahamla qurutdum göydən izləri. Qaldı kürəyimdə kəndir izləri. Dərdi dərd üstündən şələlə dünya. Aşılmaz dağlarım, mən necə aşım? Zəlimxan şirdən çatıldı qaşın. O sənin daşındır, bu mənim başım. Nə qədər istəsən, gəl, ələ dünya. Təşəkkür edirəm, minnətdaram. Çox sağ ol, var ol, əlinə sağ ol.